Milletvekili İqbal Məmmədov relax istirahat mərkəzində baş veren ölümlə bağlı açıklama verib. Kanal 13 haber verir ki, Moderna'za danışan İqbal Məmmədov istirahat mərkəzindəki ölüm faktını təsdiqləyib. Dünən güclü yağış yağdığından istirahat mərkəzindəki küləfrənci deyilən yer bugün ümumiyyətlə xidmət göstərməyib. Anar da orada çalışırdı. Turistler gəzəndə çayda uzanmış adam görüb təhlükəsizliyə xəbər veriblər. Əməkdaşlar hadisə yerinə gələndə Təngivan kənd sakini 1980-ci il təvəllüdlü Sucayev Anar Hüseynoğlunun öldüyünü görüblər. Hazırda prokurorluq əməkdaşları araşdırma aparır. Mərhumun oradan yıxıldığı yoxsa intihar etdiyi müəyyənləşəcək. Çox ağır hadisədir. Allah ailəsinə səbr versin. Anar Sucayev evli idi. 2 övladı qalıb. Biz də əlimizdən gələn köməkliyi göstərəcəyik. Bir vətəndaş kimi bu bizim borcumuzdur. Hadisənin hansı səbəbdən baş verməsi sualına cavab verən deputat deyib ki, hadisədir, araşdırılır. Ola bilər intihar edib, ola bilər ayağı sürüşüb. Biz hazırda qəti nəsə deyə bilmərik. Ümumiyyətlə əməkdaşların eləcə də qonaqların təhlükəsizliyi tam qorunur. Qeyd edək ki, mərhumun atası Hüseyn Sucayev də açıqlama verib. O açıqlamasında oğlunu silahla öldürüldüyünü iddia edib. Çünki orada ayaq izlərini görürüm. Sürüşmə oradan birbaşa daş üstə düşmə söhbəti yoxdur. Oradan adam sürüşüb, orada ilk zərbə vurulub ona. Sonra düşüblər aşağı, tək onu heç kəs öldürə bilməz. Yəni onu deyirəmsə, silahla yalnız öldürmək olar. Mənim oğlum idmançı uşaq. Xatırladaq ki, iyulun 9-da saat 18 radələrində Lerik rayonu ərazisində relaks istirahat mərkəzində çayçı işləyən Lənkəran rayon Təngivan kənd sakini 1980-ci il təvəllüdlü Sucayev Anar Hüseynoğlunun meydi işlədiyi çayxanadan təqribən 20 metr aşağıda axan Dağ çayında aşkar edilmişdi.